demiyorum. Kaldım yarım. Neydi ne oldu? Şu tez canım. Ertelendim hayattan. Sevdim yarım. Derken bugün olmazsa kaçak yârim keskin bıçak. Nerede bende o yürek, yürek yardan dayacak. Rahman Bey, neçin yıldır bu peşeyle meşgulsunuz ve gelir mi beyiniz, geliniz var mı bu işte? 3 yıldır meşgulam. Özüm belə okuyan değilim, sırf gitarist kimi meşgulam. Gəlir mənbəyi olur arada, gəlir olur arada, amma ki yəni daimi gəlir yoxdur. Olanlar var, daimi gəliri olanlar var, o da ki ya çox güclüdürlər ya da bəxtləri yaxşıdır, ona görə əli belə ancaq. Tələbəsiniz bildiyimizə görə. Hə, tələbəyim. Necə düşünürsünüz, hansı şəraitlər yaradılmalıdır sizə ki daha da inkişaf etdirəsiniz? Ən azından inkişaf etdirmək, özümüzü inkişaf elətdirməliyik. Amma belə bu sənəti inkişaf etdirməkdən ötürü yəni əlinə gitar alıb 3-4 dənə şey öyrənib çıxıb bulvardan, yəni məsəl sözün bəzilərədir. Şey çalmamalıdır. Deməməlidirlər ki, gitaristəm. Yəni ən azından biraz dərinliyinə gedib ondan sonra deməlidirlər. Yəni sənəti öldürürlər, hörmətdən salırlar çoxusu. Yəni sizdə bu peşədə qabağa getmək üçün belə deyək, maddiyyata ehtiyac var. Hə, var. Ən azından reklam, sponsor belə şeylər olmalıdır ki, tanısınlar, görsünlər. Bəs düşünürsünüz küçə musiqisi ilə məşğul olmaq? Küçə musiqisi düzü biz məşğul olmuruq. Belə özümüz üçün, parkda özümüz üçün məşq edirik. Küçə musiqisi ilə məşğul olanlar da var. Hər halda o da bir yoldur da. Harası getmək üçün, harası çıxmaq üçün. Bu peşə ilə məşğul olanlar daha çox küçə musiqisi ilə, yəni belə gəyik, pul qazanır. Çünki yəni əldə olan minimal şans odur. Yəni bir dənə o şans var ki, küçədə. Yəni ən aşağısı odur. Kimsə gedib orkestra birdən-birə çatmır ki. Yəni oradan başlayırlar. İndi marağı olan başlayır, olmayan başlamır. Nə bilim, belə də. Belə deyək də, məsələn, Mədəniyyət Nazirliyi və hansı bir qurum siz üçün ən azı nə bilər ki, siz daha da qabağa gedəsiniz? Siz yox, ümumiyyətlə sizin də... Bütün gitaristlər də, yəni. Bütün şeylər keçirmək, konsertlər keçirməlidir. Belə özünü göstərsinlər deyə cavanlar, festivallar olmalıdır. Elə bir şeylər keçirilməlidir ki, hələ öz bacardığın qabiliyyətini göstərsin. Bir də son sual. Fikir verin sizə, şeir deyənlər, oxuyanlar, hər nağara çalanlar, hər bir demək, musiqilər misalına uyğun yarışlar keçirilir, amma nədənsə gitaraya belə bir qoyun var. Gitara çünki... Sizcə səhəbkar dinləyicilər, vətəndaşlardır, yoxsa... Yox, dinləyici deyil. Gitara xalq aləti deyil ona görə. Bizim xalq alətimiz olsaydı, keçirərdilər. Amma rap də nəzərə alsaq ki... Rapin də özləri keçirirlər, yəni ki, rapin şey, tələbi çoxdur. Yəni belə battle-larda keçirirlər, o da ki, tələbata görə keçirirlər. Əvvəlcədən pul buraxırlar, sonra həminki pulu çıxarda bilirlər. Amma bu elə işdir ki, yəni pul buraxırlar, bilinmir, pul çıxacaq ya çıxmayacaq. Çünki əhalinin tələbatı çox yoxdur. Sən dünya sən həyat mədamsan, sən mənim sevgilim, mən şairdən insansan. De görüm axı mən nələr yazım sənə, geriyə bir baxsan, oğlarsan xatirələrlə. Bir görüşümüz gəlir anıma, qara gözlərin düşür yadıma, kimsə çatsın meydanıma gözləyirəm. Əllərim dəysin əlinə, gözlərim baxsın gözümə, sevgin yazılsın qəlbimə istəyirəm. Əğmələr boğur məni, əllərin yenə yazar səni, məndən uzağa getmə, gözlərin gəzər səni. Ürəyim sənsiz qal, deyə həsrət çəkər, gözlərim səni görməz, ürəyim min dərdə dözər. Görüşümüz gəlir alma, qara gözlərin düşür yadıma, kimsə çatsın deyə dadıma gözləyirəm. Əllərim dəysin əlinə, gözlərin baxsın gözümə, sevgi.